Kubada dəhşətli qətliadisəsi baş verib. Hadisə rayonun Paşaoba kəndində qeydə alınıb. Kənd sakini Khudamov İlham Əziz oğlu həyat yoldaşı Khudamova Sara şair qızını qətli edib, daha sonra damarlarını kəsərək intihar edib. Onların bir müddət öncə boşandıqları və məhkəmənin hökmü ilə əmlakın arvad arasında bölündüyü bildirilir. Ayrıldıqdan sonra cütlük bir evdə yaşayıb. Fakla bağlar araşdırma aparılır.